İndi mən ondan zindandakı qohumumu çıxartmasını istəyə bilərəm. İmam Rızanı zalimlər zindana saldılar. Aha. Antixurafat. Antixurafat sən yəqin ki şiyə düşmənisən. Mən belə başa düşürəm. Və istəyirsən ki mən burada nəyisə deyim, sən onu çəkəsən. Ya da ki təbliğ bilmirəm, indi haqqına da girmək istəmirəm. Bəlkə də şiyə düşməni deyilsən. Amma çox görmüşəm, profildə şiyə şəkli qoyub, şiyənin əleyhinə iş görənlər. Baxdım sənin profilinə. Yəni, alimləri qoymuşsan orada və ola bilər, ola bilər. Yəni, mən səni tanımıram. Hə, yəni, sən burada bunu demək istəyirsən ki, yəni, imam özü zindandadırsa, zindanda digər olanlara nə təhkümə eləsin ki? Yəni, bunu misal gətirirsən, o bəzən görürsən, vahabilər belə bir sual verirlər ki, bir Möhsün ağa xəstə idi, elə özünə şəfa eləyərdi, bu cəmaata nə təhkümə eləyir? Yəni, belə bir beyni qarışdıran suallar verirsiniz. Beyni qarışdıran suallar verirsiniz. İndi mən sənə bir dənə primitiv misal çəkəcəm. Bir dəlləyin başı tüklüdürsə, bir dəlləyin başı tüklüdürsə, başqasının başını qırxanməz, o dəlləyin başı tüklüdürsə, başqasının başını qırxanməz, saçın qırxanməz. İndi onun başına sən lağ eləyə bilərsən ki, sənin başın, saçın tüklüdür, lağ eləyə bilərsən. A, qardaş, bu söhbətləri yığışdırın. Bu... Sənə görə demirəm, vallahi deyirəm, ümumiyyətlə deyirəm, yəni vahabilər deyirəm. Yəni bu şeylər, o rusca desən daha yaxşı çıxar. Deski söhbətlərdir. Həqiqətən deski söhbətlərdir bunlar, uşaq söhbətlərdir bunlar. Peyğəmbər vali, Peyğəmbərə sələbat.